Kesin. Belki bu Mətişi tanıyan var, hörmətli izləyicilərimiz. Bir ucudan mənə video çarxatırlar ki, bu Mətiş. Videoların üstünde de yazılıb ki, Məti hoqqa verir. Abim, Məti hoqqa verir. Bu Mətişi tanıyanlar var ya yox. Baxdım video çarxlarına. Yaşlı bir kadındı. Çox yaşlıdır. Ağzında bir dənə de dişi yoxdur. Ağız. Bu bir belə girib içeri. Ama doğrudan da o videonun üzerinde yazılı. Hokka verir canlı yayında. TikTok platformasında. Ya yataqdadır. Cavan oğlanla qoşub gece saat 4'te 5'te. Yine de deyirəm ama mən onlara baxmamışam gece 3'te 4'te. Çünkü yorğun olan mən işimi gücümü görüb yatıram. Ama o video çatları mənə atıblar ki, Sara xanım, bu Mətişə bir cavab ver, bu nə oyundu çıxardır, bu gənclər hara gedir, nəsə öyrənəcək, çünki bu Mətiş gənc deyil, o nələrəsə nümunə olmalıdır da, düzdür, yaşlı adamlar biraz elə davranmalıdır, elə danışmalıdır, elə oturub durmalıdır ki, gənclərə nümunə olsun. Bu Mətiş, baxıram, pırtılkalar, belə deyək də, belə geyinib, gah kırmızı, gah göy, yatak paltarında, yatakta pozlar verir yatakta. Bir belə çevrilir, gah kameranı belə koyur. Mətiş, koca arvatsan, azından azından özüne hörmət koymursan, bu Azərbaycan kadınlarına hörmət koy. Azərbaycan kadınlarına hörmət koymursan, nə bilim, yaxınva, doğmana, nə bilim, kime hörmət koy. Özün de bir şeyde deyirsən ki, məni geyindirsələr, keçindirsələr, mən gözəllər gözəliyəm. Sənə belə qızıldan paltar da geyindirsələr, eyni və əlbisə geyindirsələr, sən gözəl olmayacaqsan ha, sən düşünürsən bundan sonra gözəl olacaqsan və o gəncləri də gecə 3-də, 4-də olan olsa mırtlaşmağa, ələ salmağa, üzr istəyirəm ifadəmə görə, məzələnməyə bir qoca arvad axtarır, gəlib səni tapıblar. Sən də yataqda uzanmışsan, poz verirsen, hokka verirsen o şey, videoların üstünde yazıldığı kimi. Senin Mətiş hokka veren vaxtın değil. O mənə də arada yazıları Səhra Səfra. Senin de TikTok platformunda olan gelen vaxtın değil. İndi senin de. Senin de azında nümunə ol. Mental değerlere hürmet koy. A Mətiş. Hele pul tap git dişlerimi düzel. Adam kim başı salışağı yaşa. Menden bu kadar Səhra Səfra'dan. Hele onu deyim, mikrofon alır mahnı oxuyur. Bəli, bəli.